Maksunun bu gecəsində bəlkə də ən çətin, ən gözlənilən Çünki bir sən yeyirəm, sən də mənim kimi yetim görürsən. Mən sən görürüm. Ya biz əvvəlcədən bir oyun qurmuşduq. Sonra kimi. Və biz inləyərik o oyunumuzu oynayırıq. Hələ də oyun davam edir. Və mən Roza tərəfindən Abbasın yanına yerləşdirilmişdim. Və hədəfim Abbas bağlıdır. Mən şokdayım.